Rayon polis şöbəsinin dövlət yol polis bölməsi yol patrulması inspektoru polis baş sergəndə baxış olur. Sürə bilirsiniz, gedə bilirsiniz. Narahatlıq yoxdur ki. Bax görürsünüz, hava şəraiti bizim ölkədə gözünüzdə soyuq, qarlı, buzludur. Tam şəkildə ehtiyatlı, yavaş, maksimum aşağı sürətlə. Aydındır. Yavaş-yavaş. Allah hamını sağ salamat. Ehtiyatlı ol. Bir neçə gündür qarlı şaxtalı hava Şəmkir-Gədəbəy yolunda avtomobillərin hərəkətini çətinləşdirib. Gədəbəydə keçirilən idman yarışından geri qayıdan və gecə saatlarında yolda qalan yeniyetmələrin köməyinə Şəmkir rayon polis şöbəsinin dövlət yol polisi bölməsinin əməkdaşları gəlib. Yol polisləri uşaqları daşıyan nəqliyyat vasitəsinin hərəkətini təmin etməklə mənzil başına təhlükəsiz çatmasına şərait yaradıblar. Dağ rayonu olan Gədəbəydə qış mövsümü sərt üzünü göstərməkdədir. Şaxtalı hava səbəbindən xüsusilə axşam saatlarında Şəmkir-Gədəbəy yolunda avtomobillərin hərəkəti xeyli çətinləşir. Ötən gecə müşahidə olunan hava şəraiti bir neçə nəqliyyat vasitəsinin yolda qalmasına səbəb olub. Yolda qalanlar sırasında Gədəbəydən idman yarışından qayıdan yeniyetmələr də olub. Ərazidə xidmət aparan Şəmkir rayon polis şöbəsi Dövlət Yol Polisi bölməsinin əməkdaşları sərnişin daşıyan avtobusun yolda qaldığını görüb və dərhal həmin nəqliyyat vasitəsinə yaxınlaşaraq əvvəlcə uşaqları ərazidən uzaqlaşdırıblar. İnspektor Cabir Baxışov deyir ki, hava şəraiti əlverişsiz olduğu üçün biz də xidmətimizi yasamalaşdırma adlanan ərazidə təşkil etmişdik. Xidmət apardığımız zaman kiçik tutumlu mikroavtobus uzun yolun kənarında dayandığını gördük. Dərhal onlara yaxınlaşdıq. İçərisində az yaşlı uşaqların olduğunu gördük. Avtomobil hərəkət edə bilmədiyi üçün biz onları patrul maşınları ilə aşağı düşürdük. Daha sonra avtobusun köməkliyimizlə hərəkətin bərpa etdik. Bir müddət uşaqlara xüsusi yardım göstərən yol polisləri onları isti çay və qida ilə təmin ediblər. Daha sonra nəqliyyat vasitəsinin hərəkətin bərpa edilməsi istiqamətində səfərbər olunublar. Beləcə qısa zaman kəsiyində nəqliyyat vasitəsinin təhlükəsiz hərəkəti bərpa olunub. Sürücü Elvin Məmmədov deyir ki, təqribən avtobusda müəllim və uşaqlar olmaqla 30 nəfər var idi. Aşırımı çatanda maşın sürüşürdü. Sağ olsun yol polisləri bizi demək olar ki, ölümdən qurtardı. Maşınımız 3 dəfə sürüşdü, yolda qalmışdıq. Polislər gəlib bizi restorana apardılar, bizə isti çay verdilər. Gecə saatları olmasına baxmayaraq yol polisləri digər nəqliyyat vasitələrinin sürücüləri ilə təbliğat xarakterli söhbətlər aparıb. Havaların qarlı buzlu keçməsi ilə əlaqədar mövsüm qış şinləri ilə təchiz edilməyən nəqliyyat vasitələrindən mümkün qədər az istifadə etməyi tövsiyə ediblər. Şəhər rayon polis şöbəsinin Dövlət Yol Polisi bölməsinin Yol Patrul Xidməti inspektoru polis baş serjantı Baxışov. Bildiyimiz kimi ölkə ərazisində hava şəraiti əlverişsiz olduğu üçün biz də xidmətimizi yasamal aşırma adlanan ərazidə təşkil etmişdik. Xidmət apardığımız zaman kiçik tutumlu mikroavtobusun yolun kənarında dayandığını gördük. Dərhal onlara yaxınlaşdıq. Az yaşlı uşaqların nəqliyyat vasitəsinin içərisində olduğunu gördük. Avtomaşın hərəkət edə bilmədiyi üçün biz onları öz avtopatrulumuzla aşağı indirdik. Ondan sonra da avtobusu köməkliyimizdən saldıq aşağı. Məmmədov Elvin Fürdünoğlu. Biz Göygöl şəhərindən Gədəbəyə gedirdik. Taekwondo yarışı keçirilirdi hal-hazırda. Bu zaman oradan da yarış qurtardıqdan sonra düşəndə aşağı hava şəraiti çox dözülməz idi. Yəni demək olaydı ki, çox sərt idi da hava, qar yağ, bəli, qarlı, küləkli, çovğun idi. Bu zaman maşın demək olar ki, içində də uşaq dolu gedə bilmədik. Təqribən bir 30 nəfərə yaxın idi da, müəllimli, uşaqlı belə. Bu zaman elə Perevala çatanda hal-hazırda Slavyankanı keçirdi. Onda da yol şəraiti çox pis, dözülməz idi. Saxladı, sağ olsun Şəmkir şəhəri polis şöbəsinin əməkdaşları çox həqiqətən yaxından, bəli, iştirak elədilər, demək olar ki, bizi ölümdən qurtardılar, həqiqətən. Elə bir-bir uşaqları düşürdülər aşağı, özləyək. Polis əməkdaşları çatan vaxtı artıq sağ tərəfi təkər. Göründüyü kimi də elə Gədəbəyin yolları çox pis, bərbat idi. Təkər buraxdı, elə sağ olsun. Onu da köməkli elədilər, sonra da uşaqları bir-bir aşağı göndərdilər. Yəni, da müəyyən maşınlardan, öz maşınlarından, bəli-bəli, hamısından göndərdilər. Bu qədər, belə. Yəni, çıxdı, gəldi. Yenə də sağ olsunlar. Minnətdarlığımızı bildiririk. Sonra da elə müvafiq bir yerə gətirdilər. Yəni burada çay, yemək belə hər bir şeydən təmin elədilər. Buna görə minnətdarlığımızı bildiririk. Sağ olsunlar.